Karşılayak Respublikanın Halk Artisti. İkinci bir gitar, incimesin ha gitara ifaçıları. İkinci bir gitara ifaçısı benim için yoktu. Bu gitara aleminde yaxşı ifaçılarımız var. Ama Remiş'ten olmayıp olmayacak. Karşılayak. Demiş bir yaxşı yaxşı. Gəlsin. Remiş deyir, oturum özümə bir. Gəlim, sonra söhbət eləyəcəyik. Siz oturun, mən də gitara çalacağam indi. Olar da yəqin ki. Hə, özünə gəlsin də Remiş, özünə gəlsin. Xalq artisti adı alandan sonra deyəsə özünə gəlməmsən elə. Almamışam, adazları verib. Ya, onu qazanmaq lazımdır, qazanmaq. Sağ olsun prezidentimiz. Bəli, bugün, ad günüdür, bəli. Bugün onun ad günüdür, təbrik edirik. Bəli, biz də sizi təbrik edirik. Mən bu addan xəbərsiz olmuşam. Aha. Bir də gürüylə gedirdik, bir də gördüm, dostlar zəyin vuruşu bəs. Sizə... Prezidentimiz ad verib, dedim, Allah onun canını sağ eləsin, prezidenti alqışlamaq lazımdır, bütün və ölkəmiz. Və dostlar da bilirsiniz də hardan eşidib, çünki ilk onun xəbərini yayan gündəlik verilişində mən xəbərçi oldum. Mən sənə çox sağ ol deyirəm. O mənim borcumdur, sən çox fəxirlə dedim özü. Sən bizim ölkəmizin aparıcı qüvvələrindən birisən. Yaxşı. Bütün dünya baxır da sənə. Vay, bütün dünya Azərbaycanlılarını mən buradan salamlayıram. Bayramımız da yaxınlaşır. Elə o münasibətlə hamımızı salamlayıram. Biraz səhhətinizdə nəsə problem var? Səhhət deyil. O pləkəni onu da düzəltdirin. Bir dəqiqə deyəm. Nə pləkən? Pləkən nədir? Liftə çəkdirdik. Hə. Onda beşə kimi qalxır. Oradan bir... Hə, 6-cı mərtəbə. Qalxın, onu da düzəltdirərik. Hə, onu da düzəltdirərik. Eybi yox. Gülü necədir? Gülünü buradan görürəm. Gülü əla, nətər olmalıdır. Yaxşı oldu, eləmi? Gülü yanımda olmalıdır. Gitarla da, maşın da yanımda oldu, gitarla da, gülü də. Maşın da yanımdadır, gitarla da, gülü də. Əladır, əladır. Hə. Gülünü evdə tək qoyub, mən heç ara gedən də öləm. Hara geçsəm yanımda olmalı. Mütləq, mütləq. Gülünü heç vaxt belə əski etməsin Allah yanından. Ay Remiş, həmişə var olun, birgə olun, birgə, birgə, birgə. Thank you.
Maşallah. Halal olsun size, halal. Halal ve yine de halal. O Nakhçıvan mahnısı laf yerine düştü, sümüğüme düştü. Çünkü bu adıma veren oğlanların hamısının kökü Nakhçıvan'dan da ona ben göre. Niye demirsem, ben de öyle o oğlanın kızıyam da. Aa, sen bacımsan da. Teşekkür ederim Rəmişə, teşekkür ederim bu güzel ifaya göre. Ay ne güzeliydi. Bizim Azerbaycan oğlanları dünyanın birçok yerlerinde, daha familyaların değişip orada dünya şampiyonu olurdular. Bəli, bəli. Adın çəkməyəcəm, bir Azərbaycanlı, vəzifəli bir qardaşımız elə bir iş qurdu ki, bu kickboksu da yaratdılar. Əliyevə də can qurban, mənim qardaşımdır. Allah ona da can sağlığı versin. Bunlar elə nədilər ki, Rusiyada, Amerikada, Fransada olan idmançılarımız Azərbaycandan olan. Hamısı qayıtdı, gəldi bura. İndi dünya bizim əlimizdədir. Niyə? Onu yaradan oğlanlar var. Allah İlham Əliyevə can sağlığı versin. Amin, amin. Onun yoldaşına can Səmədov sağlığı versin. Məncə deməkdir. Belarusiyada vuruşan bizim Zabir Səmədov. Kickboks. Natiq var orada bir dənə. Natiq idmansımız var. Alxasov var. Bu 20-si də burada vuruşurdu. Allah sağ olsun. Azərbaycan yetişdirmələri də olan. Hal-hazırda Azərbaycan adından çıxışlar edirlər.